Laysa kemithlihi şey, leysa kemithlihi şeyu ve huves semi'ul basir. Buna görə də bir çox möminləri görərsən ki, bir gün Ramazandan orucunu açmaq üçün həbs edilsə və ya xod değilsə belə üzürsüz yerə bunu etməz. Yəni orucunu açmaz. Və həmçinin orucun sirlərindən, hikmətlərindən oruc təqvaya səbəbdir. Və nəfsinin təzkiyyəsi vardır. Bunda nəfsinin təmizlənməsi vardır. İnsanın Allah'a itaat etməklə, əmrini yerinə yetirməklə və qadağasından çəkinməklə Allah Teala buyurur: "Ey iman edenler! Üzerinize oruç yazıldı, tıpkı sizden öncekilere min qablikum ki takva sahibi olasınız." Ey iman getirenler, size oruç farz edildi, sizden evvelkilere farz edildiği kimi takvalı olasınız diye. Yani bu ayete geçen "lallekum tettequn" Mənası: "Li ajli an tattaqu" Allahdan qorxmağınız üçün. Amma laalla, yəni dildə arab dilində bəlkə mənasını verir. Burada isə bəlkə yox, qorxmağınız üçün təqvalı olasınız deyə Allah Taala orucu, yəni fərz etmişdir. Yəni insan orucu düzgün tutmaqla təqvanı əldə edir. Və bu da ona görə deyir ki oruc başqa ibadətlərdən fərqli olaraq, yəni gizlində olur və insan təklikdə olduğu zaman yeyə bilər, su da içə bilər, lakin heç bir qurtumsu belə içmir və bilir ki, Rəbbi onu görür. Yəni bu da insanda təqvanı yaradır və həmçinin əsas da təqvanın yaranmasına insan oruc tutarkən insan oruc tutduğu zaman fəcrdən gün batana dəyə yeməkdən, içməkdən çəkinir. Yəni ümumiyyətlə halal şeylərdən çəkinir. Yəni Allah təala Ramazan ayında özlüyündə halal olan şeyləri Səhərdən axşamadək haram etmişdir, qadağan etmişdir. Və oruc tutan insan da bu müddət ərzində özlüyündə halal olan şeylərdən çəkinir. Məqsəd nədir? Məqsəd Allahın rizasını qazanmaqdır. Yəni burada təqva ortaya çıxır. Yəni insanda sual yaranır ki, əgər mən Rəbbimin rizasını qazanmaq üçün özlüyündə halal olan bu nemətlərdən bucür çəkinirəmsə onda mən özlüyündə haram olan əməllərdən necə çəkinməliyəm? Daha güclü çəkinməliyəm. Digər içkisi olsun, siqareti olsun və ya hoddə digər haramlar, qeybət, namammlıq, yalan, bunlar Ramazandan əvvəl də haramdır. Ona görə Ramazan ayı Yəni bir məktəbdir, mədrəsədir. Və insan bu məktəbdə yaxşı dərs alarsa, təqvanı əldə edər. Yox, əgər bu məktəbdən, Ramazan mədrəsəsindən faydalanmazsa, onda girdiyi kimi çıxar, o təqvanı əldə etməz. Və təqva da Elə bir xislətdir ki, dünya və axirat xeyirlərini özündə əhatə edir. Orucun səmərələrindən hər biri təqvadan doğur. Deməli, burada açıq-aydın bu ayədə orucun hikməti vurğulanmışdır. Sözsüz ki, hər bir ibadətin hikməti vardır, amma elə ibadətlər vardır ki, onun hikməti bizə bəlli deyil. Və orada insanın təslimiyyəti yoxlanılır. Amma burada isə itaqə açıq-aydın vurğulanmışdır və buna görə də insanın sual verməsi nə üçün? Yəni oruç tuturam və buna cavab tapması onun bu əməlini ibadətə çevirir. Və buna görə deyilir ki, oruç tutanlar çoxdur, amma nə üçün oruç tutduğunu bilənlər azdır. Və onun kimi insanlarda oruc sadəcə bir adət olur və yaxud aclıq ola bilər. Amma insan ibadət olması üçün insan orucun nə üçün tutduğunu bilməlidir və burdakı hikməti bilməlidir və hikmət də bu ayədə Bəqərə surəsi 183-cü ayədə açıq-aydın vurğulanmışdır. Və həmçinin orucun hikmətlərindən insan nəfsini şəhvətlərdən, nəfsi istəklərindən həbs etməsidir və vərdiş etdiyi əməllərdən ayırmasıdır. Və həmçinin şeytanın yollarını, insanda olan şeytanın yollarını məqrasını daraltmasıdır və o da yeməyin və içməyin məqrasını daraltmaqla olur və bununla şeytanın da təsiri zəifləyir və günahlar da azalır. Və həmçinin orucun hikmətlərindəndir ki, qəlb saflaşır. Yəni oruç tutmaqla insanın qəlbi qəlbi saflaşır və fikirləşmək üçün, Allahı ə, zikr etmək üçün ayrılır. Çünki şəhvətlərin qəbul olunması, nəfsi istək, nəfsə xoş gələn işlərin qəbul olunması qəlbi sərtləşdirir və insanı kör edir, yəni haqqı görə bilmir və oruc isə insanın qəlbini və azalırını qoruyur, sağlamlığını və quvvətini qoruyur. Və həmçinin orucun hikmətindən Allah Taala'nın nemətini bilmək. Yəni insan oruç tutmaqla toxluq və həmçinin sudan doyma nemətini insan artıq bilir. Və oruç tutmaqla kasıb miskin insanların aclığını xatırladığı zaman Rəbbinə şükr edir. Və onların yoxsul kimsələrin, yoxsul qardaşların qardaşlarının ağrısını da hiss edir. Və nemətlərin də qədri nə vaxt bilinir? O itdiyi zaman bilinir. Və həmçinin minikdə gedən insan piyada gedən insanın halını nə vaxt bilər? Özü də düşüb piyada getdiyi zaman. Və həmçinin də insanın da o kasıbların halını nə vaxt hiss edir? O olmadığı zaman, o aclığı hiss etdiyi zaman. Və həmçinin orucun hikmətlərindəndir ki, bunun üzərində oruç tutmağın üzərində çoxlu Yəni, sağlamlıq faydaları hasil olur. Hansı ki, bu da yeməyi azaltmaqla ortaya çıxır və bədənin sağlamlığı qorunur və həmçinin vaxt